Edip koyuyorum kök kaynasın yeni şamını hazırlamak için. Et kaynadıktan sonra demek götürürüm, doğruyorum bunu. Eti hırda hırda doğruyorum çünkü onu et çeken maşından geçirdirem. Ve bir adet bak belençi, çok da büyük yok, çok da balaca yok. Yani bu normalde bir soğan ve iki yumurta bir de istifade edeceğim. Tuz ve sumak. Demek sumak ve bir de tuz. Yani katleti pişirdiğimiz kimi et maşından keçirdirəm, soğan vururam. Yani bir-bir bu prosesi azacıq dosa sizlere göstərdirəm ki, yani necə hazırlayırıq. Adətən bu şamını biz yeyirik, pişiririk. Yani çörəklə də yemək olar, bərməşir plovla və yaxud da ki plovla. Ancaq elələr də var ki, soğanı əti qaynadan da suyunda da qaynadıb çəkir. Eləsi də var. Yani mən xoşlamıram, istəyirəm soğanın dadı tam getməsin. Yani yağda qızardan da ətlə birlikdə qızarmış olsun. Soğanı da çektim, eti de kaynamış eti yine tekrar edelim ve sumak elave edelim ve tuz. Tuz ve bir de ki yumurtanı sındırırım ve karıştırırım. Ben bir elimle kamera çekirim, bir elimle yani elde bilmirim. Şimdi yumurtanı da elave edeceğim, sonra karıştıracağım. Gördüğünüz gibi ne kadar sumağı götürmüş kimse o kadar da sumağı demeyi əlavə etdim, vurdum. Bəziləri bir çay kaşığı un da əlavə edir. Əgər siz de istəsəniz un da əlavə edə bilərsiniz. Demek ki tavanı qaz sobasının üzerinde artık koymuşam. Yəni ki peçkada və yağ əlavə edirəm. Yəni katlet kimi düzeldir. Ancak ki kuru şəkildə, yəni girdə koyup hər iki tərəfini qızardır. Bax bu şəkildə, yəni kuru şəklində tavaya yığıram və yeni tekrar edirəm, hər iki yüzünü qızardıram. Belki de adını başqa deyil, ancaq biz, mən adını əvvəl zeynli işitmişim, yəni şamo, şamo plov, şamo vermişir plov, yəni ki, adım plovla daha çox edir. Uşaq için hərdən bişirəndə onun daha çox əlavə edirəm, yəni yumurtanı biraz da artıq edirəm və onu əlavə edirəm. Elə bilin ki, çörəksiz yeməyə verirəm, yəni elə də edirəm. Demek ki kızardıktan sonra bakın birinci kızın rengi geçen kızarmış olur. Tez başa gelen yemektir. Sizler dediğin yoklan tatlıdır. Kim hazırlarsa hamısına muş olsun deyirəm. Neyse bildiklerim bu kadar sizinle bölüştüm, paylaştım. Siz de bildiklerinizi bize yazın. Təkliflerinizi daha neler bilirsiniz bize yazın. Ben de öğrenim sizinle beraber paylaşım. Neyse helalik bu kadar. Çörekle de yedik.